əvvəllər metro qatarları əsaslı təmir üçün xaricə göndərilirdisə, artıq bu iş yerli mütəxəssislər tərəfindən həyata keçirilir. Vaqonların əsaslı təmir xidmətinə gətirilən qatarlar təmir olunaraq yeni görkəmdə sərnişinlərin istifadəsinə verilir. Vaqonların bütün vaqon altı və salon daxili avadanlıqları sökülür, təftiş olunur. Ondan sonra sıradan çıxmış detallar və qovşaqlar dəyişdirilir, yenilərlə əvəz edilir. Yenidən yığılır, yığıldıqdan sonra sınaqdan keçirilir və istismara buraxılır. Qatar əsaslı təmirə gəldikdən tək onun qovşaqlarının dəyişilməsi deyil, eyni zamanda onun xarici görünüşü də dəyişir. Baş vaqonlar ön tərəfi kəsilərək götürülür və yeni ön tərəflər olaraq quraşdırılır. Bunlar daha müasirdir, dizayn daha yaxşıdır, görkəmi daha yaxşı olur və maşinistin ətrafı görməsi oradan daha əlverişlidir. Qatarda modernizasiya işləri aparılmaqla onu idarə etmə sistemində dəyişikliklər elənir və bu da qatarın yolda sərnişin daşımada istismarı zamanı təkansız hərəkətini təmin edir. Bu da daha rahat sərnişin daşımaq üçün əlverişlidir və eyni zamanda hərəkət təhlükəsini daha yaxşı təmin etməyə imkan verir.